Ermənistanın əsas müttəfiqlərindən olan Fransadan xəbərimiz var. Sentyabrın 18-də Fransa Milli Assambleyası Parlamentin Aşağı Palatası solçu itaətsiz Fransa partiyasının təklif etdiyi Prezident Emmanuel Macronun impeachmenti barədə qətnaməni müzakirə edəcək. Bu barədə RIA Novosti məlumat yayıb. Qətnamənin qəbulu barədə qərarı Aşağı Palatanın ən yüksək kollegial orqanı olan 22 üzvdən ibarət büro verəcək. Qətnamə bu mərhələdən keçərsə 73 deputatdan ibarət qanunvericilik komitəsində təsdiqlənməlidir. Sonra isə Milli Assambleyada 3/2-lik səs çoxluğu tələb olunacaq. Analoji prosedurlar solların çoxluğa malik olmadığı Senatda da davam edəcək. Əgər Senat qətnaməni təsdiq edərsə, hər iki palata birgə iclasda toplanacaq. Qətnamənin keçməsi üçün ümumi iclasda 925 parlamentaridən 617-si onu dəstəkləməlidir. Səs vermə uğurlu olarsa, prezident dərhal vəzifəsindən uzaqlaşdırılacaq. Qeyd edək ki, bu ayın əvvəlində Parisin Bastiliya meydanında minlərlə etirazçı Macronun siyasətinə qarşı çıxıb və onun istefasını tələb eləyib.